Duyguların terində mən inadı əyəndim. İnadın zirvəsində cavanlığa güvəndim. Elimdən ayrı düşüb mən şəhəri bəyəndim. Mənim ömür kərvanım eşqə düşən izlədi. Mənim ürəyim canım Mahmud kəndimizdədir. Kəndimizdən gedəndə elə bildim güləcəm. Daşı daş üstə qoyub telə inci düzəcəm. Elə bildim şəhərdə qəmi dartıb üzəcəm. Dərd-i sərin qubarı gəlib çıxıb dizdədir. Mənim ürəyim canım Mahmud kəndimizdədir. Uşaqlıq çağlarımın fərəhi var ordadır. Çılğın halın təpəri təhəri ilə tordadır. İlk beşiyim məzarım qəbrimdə gördadır. Bələndiyim bələyim kənddə evimizdədir. Mənim ürəyim canım Mahmud kəndimizdədir. Periş düşdüm o vaxtı səbəbini bilmədim. Şəhər səkdi özünə səbətini görmədim. Mən qalamı tikəndə çəpərini hörmədim. Şəcərədə yazılan nəsil köküm hizdədir. Mənim ürəyim canım Mahmud kəndimizdədir. Firudinəm kəndimin həsrəti ilə solmuşam. Ömür sürüb şəhərdə xiffət əhli olmuşam. Əcəlin gəlişini işarədən duymuşam. Son mənzilin ünvanı doğma kəndimizdədir. Mənim ürəyim canım Mahmud kəndimizdədir.